Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ölüm biyoloji bir proses olmaqla yanaşı, həm də sosial sığorta hadisəsi hesab olunur. Sosial sığorta şəxsin itirilmiş əmək haqlarının, gəlirlərinin və ya əlavə xərclərinin bərpa edilməsinə, habelə itirilməsinin qarşısının alınmasına yönəlmiş bir hadisədir. Dəfn pulu da bu sosial sığorta üzrə ödəmələrin də bir növüdür. Avropanın bir çox ölkələrində vəfat edən şəxsin dəfn xərcləri sığorta ilə qarşılanır. Sığorta şirkəti şəxsin ailəsinə dəfn üçün yaranan xərclərin kompensasiyasına görə müəyyən qədər pul ödəyir. Bəs Azərbaycanda dəfn sığortasının tədbiq olunmasına ehtiyac var mı? Məsələ ilə bağlı referans AZA öz fikirlərini bölüşən Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov hesab edir ki, bu təcrübənin bizdə tətbiq olunması düzgün olmaz. İndi hər millətin özünün adət-ənənəsi var. Bizim də adət-ənənələrimiz mövcuddur. Ola bilər ki, bunun maliyyə cəhətdən əhəmiyyəti var. Amma bizim milli mənəvi dəyərlərimizə görə ölümümüzə 3 veririk, 40 veririk, biz onları birdən-birə ləğv edə bilmərik. Mənim xəbərim var, Avropanın əksər ölkələrində sadəcə vəfat edən şəxsin dəfni üçün pul verilir. Yəni, sadəcə dəfn xərcini öz üzərlərinə götürürlər. Başqa digər xərclər qarşılanmır. Bu barədə referans AZA danışan sığorta məsələləri üzrə ekspert İlkin Nəcəfov isə bildirib ki, bugün dəfn xərcləri olduqca bahadır. Buna görə də belə bir təcrübənin bizdə tətbiq edilməsi məqsədə uyğundur. Ümumiyyətlə, bugünkü həyat sığortası İngiltərədəki dəfn xərclərinin çox baha olmasından yaranmışdır.